Hər vaxtınız xeyir, yeni həftədə xoş gördük. Problemlərin həlli üçün başladığımız yola davam edirik. Yolumuzun bələdçisi isə sizsiz, yəni məhz sizin ünvanladığınız şikayət məktubları əsasında sujetlər hazırlayırıq. Ünvanımız da dəyişməyib. Bakı şəhəri, Nərmanov rayonu, Əhməd Rəcəbli küçəsi 221. Bu ünvana işıqlandırılmasını istədiyiniz problemləri məktub formasında yollamağınız yetər. Əsas odur ki, məktubda şikayətinizi ətraflı şəkildə izah edib şəxsi məlumatlarınızı göstərəsiniz. Yəni ad, soyadınız, əlaqə nömrəniz mütləq göstərilməlidir. Bundan başqa qaynar xəttimiz də xidmət göstərir. 055 510 02 02 nömrəsinə WhatsApp vasitəsilə işıqlandırılmasını istədiyiniz problemləri səs, mətin və ya video formatında göndərə bilərsiniz. İndi isə bugün hazırladığımız sujetlərlə qısaca tanış olaq. Ağdaş sakininin təqaüd problemi, Digah qəsəbəsinin problemli küçəsi, Bərdənin Kətəlbaraq kəndinin sakinləri nədən narazıdır? Abşeron rayonunun Digah qəsəbəsində Şah İsmail Xətainin adını daşıyan bir küçə var. Küçə qəsəbənin mərkəzində Digah bələdiyyəsinin lap yaxınlığında yerləşir. Təsəvvür edin ki, bu küçənin bir yox, bir neçə problemi var. Müxbirimiz İlkin Abbas deyilən ünvanda olub, sakinlərin şikayətlərini işıqlandırıb. O da daşır bax verir bura. Gör bu qıraqları nətər qaldırıbdı bax bunu. Yoxsa bu da daşır verir bura. Belə yaşayış olar. Gördüyünüz bu ərazidə, yəni Abşeron rayonu Digah qəsəbəsi Şah İsmail Xətai küçəsində kanalizasiya xətlərinin mövcud olmaması sakinlərin işini əməlli əngələ salıb. İlin hər fəsli, xüsusilə də qış aylarında dolub daşan tullantı sular ətrafa dağılır, xoşa gəlməz görüntü ilə yanaşı pis qoxu da yaradır. Məhəllələrdə dolub daşan quyular isə üfunətə səbəb olur. Sakinlər deyir ki, artıq 10 ildən çoxdur qəsəbənin bir neçə küçəsində bu acınacaqlı vəziyyət hökm sürməkdədir. Ayda 30 manat mən bura motoru pul verirəm, işıq pulu ödəyirəm, su vururam buradan. Küçəyə, küçədə də maşından çəkdirib aparıram. Axı bu nə vaxta kim olar? Ha? Bir il düyü döcək, 5 il düyü döcək. Ayşe 64 yaşım var. Mən öldüm, getdim. Məndən sonrakilər də bunlar da əziyyət çəkməlidir. Niyə səbəbə? Ya qardaş kanalizasiya çək, ya drenajı vasitəsilə bir tələ. Əsas problemimiz kanalizasiyadır. Ayda 2 dəfə 30 manatdan kanalizasiya. İlin günü bu vaxtında, pandemiyanın dövründə pul qazanmaq yox, bir şey yox oğlum. Nətər olsun? Yol onun kimi, yol ondan betər bərbatdır, kanalizasiya ondan belə bərbatdır. İstəyirsən gedək padvalarımızı çəkin. Yolla gedə bilmirik. Qoca adamı ayağımızın altından daş qalır, yıxıl, qulçan qırılsın. Xeyirli hadisələr olur. Yoldaşım elə o günlər yeridiyi yerdə ayağının altında daş qaçdı, qulçası çıxdı. Ərazidə olan mövcud kanalizasiya problemi məhəllədə öz növbəsində kələkötür keçilməz yol problemini də gündəmə gətirir. Bu isə piyadalar və avtomobillər üçün vəziyyəti dözülməz edir. Yağışlı, qarlı havalarda gündəlik bu yoldan hərəkət edən məktəblilərin çəkdikləri əziyyətdən isə heç danışmağa dəyməz. İndi gedib gələ bilirik hələ. Bir balaca yağış yağdı, heç gedib gələ bilmirik. Uşaqlar məktəbə gedə bilmir. Skoru çağırır, skoru gələ bilmir. Deyir xəstəni çıxardın, xəstəni nətər çıxardıq biz ora. Maşınlar 2 gündən bir ustada. İki gündən bir aparıq ustaya. 10 manat qazanırıq, 15 manat veririk ustaya. Bət ola bilər ki, burada yeni massivdir, yeni yaşayışdır. Mən ki, köynə yaşayıram bura. Mən ki, dedə babadan burada qalana. Təcili yardım gəlmir. Uşaqlar məktəbə gedə bilmir, bağçaya gedə bilmir. Hasın gedirsə, marşrut deyir, o başdı. Marşrut buraya gəlmir. Yolun bərbad vəziyyətdə olması, kanalizasiya probleminin yaratdığı vəziyyət azmış kimi, küçədə olan sahibsiz itlər də bir neçə dəfə xoşa gəlməz təhlükəli halların yaşanmasına səbəb olub. Gecə vaxtı küçəyə çıxmaq olmur, yaşlı adamıq. Bir gedib bir qonşuya belə keçmək olmur ki, nəyə görə? Sahibsiz itlər gecə vaxtında dolur küçəyə. Qaranlıq, küçədə işıqlandırma yox, yolda bərbad vəziyyətdə. Bir uşağı şey deyib, qonşu gəlib kömək eləyib, oşum əlindən alıb. Ondan sonra xəstəxanaya da apardıq, düzdür, qapmamışdı. Uşaq qorxmuşdu, stres keçirmişdi. Və ona görə gecələr məsəl üçün burada mümkün deyil gəzmək. Adi kənd, rayon yerlərində məsələn kənddə baxırsan ki, işıqlanma var. Burada vəziyyət tamamilə başqadır. Elə bilginən ki, biz 19-cu əsrdəyik. Bura su dolmuşdu, buradan düz o başa kimi. Mən də maşınla keçirdim. Bir də baxdım ki, burada saxladım bu momentində. Bir də baxdım, bir də yaşlı qoca nənə dayanıb o kubikin başında, belə çıxıb üstünə. Saxladım, düşdüm, nənəni bax düz buradan düşürtmüşəm. And ola Allaha, bax düz nənə buradan keçir. Bax belə keçib getmək istəyirdi. Təzə nənəni təzən düşürtmüşəm, maşına əyləşdirmişəm. Nə vaxt baş olmuşdu acaba? Bu axırıncı yağış yağanda. Axırıncı bu yağış. Neçə gün öncə?
4-5 gün axırıncı güclü yağış yağdı. Bax onda yağmışdı, olmuşdu bu hadisə. Bütün bu problemlerin fonunda qeyd edək ki, çəkiliş apardığımız Şah İsmail Xətai küçəsi Digah qəsəbə bələdiyyəsindən cəmi 1 kilometr məsafədə yerləşir. Elə bütün bu problemlerin həlli yollarından agah olmaq üçün cavabdeh qurum Digah qəsəbə bələdiyyəsindən münasibət öyrənməyə çalışdıq. Bələdiyyə sədri Vüqar Ələkbərov sakinlərin qarşılaşdığı kanalizasiya probleminə aydınlıq gətirdi. 2013-cü ildən qəsəbədə Azərsu tərəfindən başlanmış kanalizasiya xətləri 2015-ci ildən yarımçıq qalmışdı. Qəsəbənin hal-hazırda 8 küçəsində kanalizasiya xətləri işlək vəziyyətdədir. Qalan 15 küçədə kanalizasiya xətlərinin çəkilişi yarımçıq qalmışdır. Bu ilin aprel ayında Azərsu tərəfindən yarımçıq işlərə baxış keçirilmişdir. İl ərzində yarımçıq qalmış kanalizasiya xətlərinin çəkilişinə başlanacağı Azərsu tərəfindən bizə bildirilmişdir. Sakinlərin gündəlik həyatında bir çox çətinliklər yaradan yol probleminə və təhlükə mənbəyinə çevrilən sahibsiz itlər probleminə gəlincə isə kanalizasiya xətti olmadığından Xətai küçəsinin yollarını dəfələrlə təmir eləməyimizə baxmayaraq yenə dağılır. Yaxın gələcəkdə kanalizasiya xətti çəkilişindən sonra yolların əsaslı təmini nəzərdə tutulmuşdur. Sahibsiz itlərlə bağlı vətəndaş müraciət edirsə, biz tərəfdən qanuna uyğun tədbirlər görülür. İnanaq ki, sakinlərin qarşılaşdıqları bu problemlər deyildiyi kimi yaxın zamanda öz həllini tapmış olacaq. Sakinlərə söz verildi, indi qalır bu problemlərin həllinə çarə axtarmaq. Bərdənin Kətəlparaq kəndinin bir qrup sakini isə haqsızlıqla qarşılaşdıqlarını iddia edirlər. Çünki yaşadıqları kənd qazlaşdırılmış yaşayış massivi olsa da, onların evinə qaz çəkilməyib. Problemə Azərqaz İstehsalat Birliyinin mətbuat xidmətinin rəhbəri aydınlıq gətirib. Ən axırıncı qaz xatı buralara kimi çəkilibdir. Buradan da belə durbalar atılmışdı ki, çəkilə, haradasa çatışmamazlıq olduğuna görə həmin durbaları götürüb başqa yerə istifadə elədilər. Ona görə ki, dedilər ki, gəl bu qaz xatını çəkəcək, çəkilmədi. Bərdə rayonunun Kətəlparaq kəndinin bir qrup sakininin 8 illik narahatlığı var. Onlar məişət qazı üzünə həsrətdilər. Sakinlər iddia edir ki, 2013-cü ildə kəndə qaz çəkilib. Lakin nədənsə onlar yaşayan ərazi yaddan çıxıb. Qaz çəkilən məqamda bu evlərin hamısı hazır idi. Deyir ki, nədənsə hansı əngəl çıxdısa ortaya, qardaş, yalan yoxdur. Düzülən durbaları da götürdülər ki, biz aparıb başqa yerdə istifadə edəcəyik bundan. Sonra yatırıb bunları işləyərik. İndi orada da nə iş qurdular, necə elədilərsə bilmirəm, bu qaz məsələsi qaldı. Burada düzülmüşdür durbalar. Sonra belə qərara gəldilər ki, başqa yerdə kəsirimiz var, aparıb onu çəkəcək, başda material gələcək, yeni material. Gəlib sizdə, da kənddə hər evə qaz çəkiləcək, qazlaşdırılacaq. O gündən getdilər, biz onlardan sonra onların nə üzünü gördüyük, nə sözlərini eşitdik. Ötən qışda daxil olmaqla illərlə soyuq havalarda əziyyət çəkən sakinlər bu ildə eyni aqibəti yaşamaq istəmirlər. Çünki artıq ətraf ərazilərdə yığmağa çırpı, odun da qalmayıb. Qahımızda odun da yoxdur. Bu üzümüzə gələcək qışda da odunumuz da, qahımızda meyvə ağaclarını yığıb yandırmışıq. Odun kəsmək olmaz, zərmə olunursan. Neyini, hara gedək, kimə müraciət edək, təcrü bilmirik. Körpü uşaqları hamısı olan ailələrdir. O deyə sahədən təzək yığırlar. Təzək deyirik, təbiz. Təzək yığırlar, odun tapırlar. O təzəyin tüsünə böyüyən uşağın gələcəyə nə ola bilər? Sakinlərin şikayətini Azərqaz İstehsalat Birliyinə çatdırdıq. Qurumdan bildirildi ki, Bərdə rayonunun Kətəlparaq kəndi qazlaşdırılmış yaşayış məntəqəsi hesab olunur. Görünür, müraciət edən vətəndaşlar hansısa yeni salmış fərdi yaşayış evlərinin sahibləridir. Bu əraziyə mütləq baxış keçirilməsi lazım gələcək. Bizim Regional Qaz İstismar İdarəsi ilə artıq danışıqlar aparılıb. Dəqiq koordinatları biz müraciət edən vətəndaşlardan telefon nömrələrlə əlaqə saxlamaqla götürəcəyik. Əraziyə baxış keçəcəyik. Əgər həqiqətən də söhbət bu kəndin ərazisindəki hansısa bir genişlənmiş ərazidən gedirsə, oranın küçə xətlərinin çəkilməsi ilə bağlı müəyyən bir araşdırma aparmaq imkanımız var. Problemi diqqət mərkəzində saxlayacağımıza söz veririk. Ağdaş rayon sakini Slavik Qaribovun problemi var. O iddia edir ki, haqqı çatan pensiyanı ala bilmir. Əməkdaşımız şikayətçinin problemini araşdırıb, sujeti izləyək. Verilişimizə şikayət məktubu ilə müraciət edən 64 yaşlı Ağdaş rayon aşağı qəsil kənd sakini Slavik Qaribov xroniki obstruktiv bronxitdən əziyyət çəkir. Ağır dərəcəli astma düçar olan vətəndaş buna görə əmək fəaliyyətinə məhrumdur və əlillik statusu ala bilməməsindən şikayətlənir.
2014-cü ildən Ağdat rayon mərkəzi xəstəxanasına müraciət elədim ki, mən xəstəyəm. Ondan əvvəl də gənclik illərində xəstə olmuşam, atma xəstəsiyəm. Amma müraciət eləmirdim, cavan idim, gənc idim. Anlamırdım ki, mənim qoca vaxtımda yata dolduqda ağırlaşma girəcək. İndi hal-hazırda ağırlaşmışam, xəstəliklə bağlı, nəfəs ala bilmirəm, boğulma, dəngi nəfəs. Ailəsini dolandırmaqda çətinlik çəkən və dərmanlarını ala bilməyən Slavik Qaribov əlillik dərəcəsinin təyini üçün aidiyyəti qurumlara müraciət etdiyini, amma müsbət cavab ala bilmədiyini iddia edir. Slavik Qaribovun müraciəti ilə bağlı ilk növbədə Ağdaş rayon mərkəzi xəstəxanasına müraciət etdik. Sualımızı xəstəxananın baş həkimi İntiqam İbrahimov cavablandırdı. Vətəndaş Qaribov Slavik Rəşidoğlu 2015-ci ildən Ağdaş rayon mərkəzi xəstəxanasında ağır gedişli bronxial asma qarışıq forma diaqnozu ilə dispanser qeydiyyatdadır. Əlilliyin müəyyən olunması üçün 2015, 2016, 2019-cu illərdə forma 88-i hazırlanaraq tibbi sosial ekspert komissiyasına təqdim olunmuşdur. 2020-ci, sonuncu dəfə 2020-ci il yanvar ayın 30-unda forma 88-i hazırlanaraq əlilliyin müəyyən olunması üçün tibbi sosial ekspert komissiyasına tərəfimizdən təqdim olunmuşdur. Tibbi sosial ekspert komissiyasının sonuncu cavabı əlavə müalicəyə ehtiyacın olması Nazirlər Kabinetinin əlilliyin təyin etmə meyarlarının 2.2.4 bəndinə əsasən ildə azı 4 dəfə kəskinləşmə və ikinci dərəcə tənəffüs çatmamazlığı ilə müşahidə olunduğu halda əlillik dərəcəsi təyin edilməsi üçün tibbi sosial ekspert komissiyasına göndərilə bilər kimi olmuşdur. Bu vətəndaşa bizim tibbi sosial ekspert komissiyasının tələblərinin tərəfimizdən izah olunmuşdur və izah etmişik ki, əgər onun xəstəliyi ildə 4 dəfə kəskinləşmə göstərərsə və ikinci dərəcəli tənəffüs çatmamazlığı olarsa, biz yenidən forma 88-i hazırlayaraq tibbi sosial ekspert komissiyasına təqdim edəcəyik. Vətəndaş Slavik Qaribovun əlilliyin təyin edilməməsi ilə bağlı müraciətinə icbari tibbi sığorta üzrə Dövlət Agentliyindən də cavab verdilər. Qurumdan bildirildi ki, Ağdaş rayon mərkəzi xəstəxanası tərəfindən agentliyə verilən məlumata görə vətəndaş Slavik Qaribovun xəstəliyi ilə bağlı xəstəxana tərəfindən 30 yanvar 2020-ci il tarixində tibbi sosial ekspert komissiyasına forma 88 təqdim olunub. Müalicə həkimi tərəfindən forma 88-də vətəndaşın xəstəliyinə aid bütün məlumatlar, diaqnoz, ambulator tibbi yardım, stasionar müalicə aldığı müəssisələr və müayinələrin nəticələri öz əksini tapıb. ÇEK tərəfindən 7 fevral 2020-ci il tarixində göndərişə cavab verilib. Cavab sənədində vətəndaşa əlillik və ya sağlamlıq imkanının məhdudluğu təyin olunmuyub. İmtinanın səbəbini isə Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyi yanında Dövlət Tibbi Sosial Ekspertiza və Rehabilitasiya Xidmətinin mətbuat katibi Gülnar Əzizvada cavablandırdı. Vətəndaşa müalicə olunması məsləhəti görülübdür. Sonuncu müraciətdə vətəndaşın son 1 ildə stasionar müalicə müddəti yetərli olmadığından, yəni qanunvericiliyə əsasən analoji diaqnozlarda 4 dəfə ildə ən azı kəskinləşmə olmalıdır bu səbəbdən və bəlqəmin spesifik analizləri qeyd edilmədiyindən, ümumiyyətlə klinik proqnoz və müalicənin səmərəliliyi barədə məlumatlar yazılmadığından əlilliyin təyin edilməsi mümkün olmayıb. Son imtinadan 1 ildən çox vaxt keçibdi və vətəndaş yenidən əlilliyin müəyyən olunması üçün yaşayış yeri üzrə qeydiyyatda olduğu səhiyyə müəssisəsinə yaxınlaşaraq forma 88 tərtib edilərək yenidən müraciət etmək hüququna malikdir. Odur ki, Slavik Qaribova yuxarıda göstərilənləri nəzərə alaraq müalicə olunması və yenidən aidiyyəti qurumlara müraciət etməsi məsləhət görülür. Bugünlük bizdən bu qədər. Siz isə işıqlandırılmasını istədiyiniz problemləri poçt ünvanımıza məktub formasında göndərə bilərsiniz. Görüşmək ümidi ilə, hələlik.